Boşanmış qadınlara hüquqi və psixoloji yardım layihəsi qadınların və tək anaların problemlərinə həsr edilib. Bugün media mərkəzində adı çəkilən layihənin təqdimatı olub. Layihə İnsan Hüquqları 21-ci əsr Azərbaycan Fondu tərəfindən 3 ay müddətində həyata keçiriləcək. Fondun rəhbəri Şahin Cəmalovun verdiyi məlumata görə, layihə GHT-lərə Dövlət Dəstəyi Şurası tərəfindən dəstəklənir. Layihənin məqsədi tək anaların hüquqi və psixoloji problemlərinin aradan qaldırılması, habelə boşanmış qadınların hüquqi maarifləndirilməsi və onlara hüquqi xidmət göstərilməsindən ibarətdir. Layihə çərçivəsində hüquqi yardım və psixoloji yardım üzrə ayrılıqda 6 trening keçiriləcək. Qadınlar mülkiyyət hüquqları sahəsində mövcud qanunvericiliklə tanış ediləcək. Boşanmadan sonra tək analar maddi durumu aşağı olduğu halda öz övladlarını internat evlərinə və uşaq evlərinə vermək məcburiyyətində qalır. Bu çox vaxt kimsəsiz uşaqların sayının artmasına səbəb olur. Bundan başqa qadınlar aliment, əmlak və sosial problemlərlə üzləşirlər. Bəzən onlar fiziki və seksual risklərə məruz qalırlar. Trafikin qurbanına çevrilə bilərlər. Öz hüquqlarını bilməyən və cəmiyyət tərəfindən lazımi qədər dəstək ala bilməyən qadınlar köməksiz qalırlar. 2004-2008-ci illərdə Azərbaycanda 374.985 nəfər nigahə daxil olub. 39.899 boşanma halı qeyd alınıb. Təqdimat iştirakçıları boşanmaların sayının artdığını iddia edirlər. 2000-ci ildə boşanmaların sayı 5.478 idisə, 2008-ci ildə artıq 7.933 olub. Əvvəlki yana ərə getdi.